Tələ müllər. Salamlıq. Bu gün sizə qara geyimli adam olaraq büdcəmizə uyğun Motosikletə necə başlamaq lazımdır, onu izah eləyəcəm. Bu gün Motobaka Akademiyanın qarajındayıq. Bu qarajda ikinci əli orijinal mallardır. Kawasaki-lər, Honda-lar, Yamaha-lar, Suzuki-lər, Harley-lər, nələr, nələr, hər şeylər var. Deməli, deyəlim sənin büdcən 5000dir. Bu 5000 necə dəyərləndirəcəksən? Bax 5000-lik büdcəni aşağı səviyyə, minimum büdcə götürürəm. Orta büdcə deyərim 15000-im var. Bir də götürürəm 15000-dən yuxarım var. Zaten büdcəsi çox olanlar o qədər də şey olmayacaq da, yəni videonun yararı olmayacaq. Əsasən büdcəsi az olanlar baxsın. Deməli, uşaqlar, birinci növbədə büdcəmizi təyin edərkən gedib qaçıb gedib masket almırıq. Çünki sənin yeni başladığın üçün masket almağa dair heç bir fikrin yoxdur. Gedib o yanlışğa qapılıb, gedib Çinin, Kitayın nə bilim o fadvallarda istehsal olan mallara pul saymayın. İkinci alın, kö köhnə alın, orijinal mal alın. Nə onun tormuzluğu, tormuzluğu, nə onun qazı, qazdı, nə onun keyfiyyəti var, nə onun plastikləri keyfiyyətlidir. Heç nə keyfiyyətli deyil. Təkərləri naylondur, heç nə yoxdur. Yol tutucu yoxdur, dayanmağı yoxdur, getməyi yoxdur. Alma. Bir gün ömrü də gəlirsən təlimə. Gəlirsən professional şəkildə öyrənirsən. Bax, plovu belə bölürsən. Gəldim 5000 cibimdə pulum var. Getdim 1-ci növdə təlimə, təlimə öyrəndim. Müəllimlərə verdim sualları ki, məsəl üçün nə olaram, nəni yerəm. Təbii ki, bir təlimçi səni düzgün yönləndirməyə çalışacaq. İstiqamətləndirəcəksən. Təlimi bitirdin. Müəyyən bir səviyyəyə gəldin. Gələndən sonra gedirsən, müəllimə desən ki, müəllim mən nə ə, nə, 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 nə qoruc geyimlər ala bilərəm? Məsəl üçün 5000 büdcəlim, 500-ün verdin təlimə. Yerdə qaldı. Sən 4500 manat ödəcəm, düzdürmü? Biz masket almağı ən sona saxlayacağıq. Geyimi aldıq, geyindik, kaskı, qutqası, əlcəyi, dizdi, ayaqqabısı. Olmazsa olmaz. Bu komplektləri alıb geyinməlisən, məcbursan. Həl Hələ-hələdək təzə başlayırsanssa, mütləq, mütləq şəkildə bir mənasızdır sənin təlimçin sənə deyəcək ki, get onlar al geyin. OK. Deyək ki, bir 1500 manatdı verdik geyimə, 2000-imiz getdi bizim. Təbii ki, indi bahalı kaska var ki, bir dənə elə kaskın özü 2000, 3000-dir. Sən indi o o qədər büdcən yoxdursa, amma ən azından orta segmentin də keyfiyyətli malları var. O mallardan alıb istifadə eləməsin. Daha sonra gəlirsən masket almağa. Getdi sənin 2000-in təlimi ilə geyimə 3000 pulun qaldı. Bax indi düşünürsən artıq nə alasan. Azərbaycan masket bazarında ümumiyyətlə çeşidlənmə o qədər azdır ki, zətn ya aşağı var, ya orta var. Çox yuxarı o qədər də yoxdur. E, alacağın masketi təyin edirsən, birinci növbədə niyə alırsan masketi? Qardaş, bu sualı ver özünə. Masketi harda istifadə eləyəsən? Bax, çox adam İşə gedib gəlmək üçün sport bayk alır, yarış motosikleti alır. Qardaş, yarış motosikleti işə getmək üçün, şəhərdə proplarda tıxazlarda sürmək üçün deyil. Bunlar qızır. Qızdıqca da ömürləri azalır. Bu motosikletlərin təyinatı trekdir, yarışmaqdır. Amma sən bunu alıb da bizim kimi sürə bilərsənsə, sadcə olaraq bu motosikletlər tıxacı sevmir. Bu motosiklet qızmağı sevmir. Yəni çıxdın sürməyə, yol açıq olmalıdır. Sürməsən ki, bu isinməsin. Hava bunun rəmeyrindən girsin və soyutsun bunu. O demək deyir ki, bunun su soyutma sistemi var, radiatorı var. Sən bunu e, Prius əvəzi şəhərdə proplarda yatızdırsan. İndi yəni, şey yoxdur. Okay. Təyin eləsən ki, bax mən Matsi niyə alıram? Hara gedəcəm? Şəhərdəmiz qalacam. E, Şəhərdəmiz sürəcəm, yoxsa uzaq yolm sürəcəm? Uşağla bax uzaq yol sürəcəyiniz Matsket başqa bir şey. Bax, şəhər içi sürəcəyəm. Bax, bu Street Matsketdir. Şəhər içi sürmək üçündür. Bax, bunun bu bicindən fərqi nədir? Rahat oturacağı var. Rahat aralara girə bilir, qızmır, falan şeylər rahatdır. Yarış motosikletinin təyinatı başqadır. Bunun təyinatı başqadır. Cruiser, məsələn, klassika alırsan deyəlim ki. Klassika şəhərdə sürmək olmur. Niyə? Həcmi böyükdür, ağırdır. Yəni həm eni, uzunluğu böyükdür, həm çəkisi çoxdur. Həm də ki, motosiklet səyahət üçündür, gəzmək üçündür. Yəni bunu alan adam rahatlıq üçün alır. Ona görə təyin eləməlisən ki, birinci mən bu motosikleti harda sürəcəm? ikincilindən sonra deməli 3000 pulun qaldı. Təbii ki, 3000 əsən bunlardan vaz keçsən, bunlar bir az bahalı segmendir. Burada ə, o qiymətə yoxdur. Ala bilərsən də, ala bilərsən. Məsəl üçün, ikinci əli bir şeylər tapa bilərsən. Təbii ki, usta ilə, təlimçi ilə məsləhətləşirsən, baxırsan, araşdırırsan, axtarırsan, orta segmentin ucuz bir şeyini, ikinci əl işlənmiş bir şeyini tapırsan, alırsan. Yəni Sözümün məntiqi ordadır ki, alacağınız matsketin stili çox əhəmiyyətlidir. Məsələn, e, belində məsələn ağrıları olan, qırjaları olan, e, yırtıq deyirik də, qırja deyirik. Onlar fə, fə, yəni problemi olan, omurğada problem olan adamlar yarışma matsketi sürmə məsləhət deyil, çünki oturuş pozası əyr olduğu üçün, bax bir də oturub bax, bax. Bu klassikadır. Və bunda otururam, bax. Bax. Sən necə rahat divanda oturmuşam elə. Görsən? Mənim onurğam düz qalır bunda, dik qalır. Bax, dik baxıram qabağa. Okei, bunu yadda saxla. İndi sportu göstərəcəm sənə ki, bax, spordda gör necə işin rəngi dəyişir. Gör, spordda indi işin rəngi necə dəyişir. Əgər sənin əgər sənin problemin varsa onurğanda, bax. Bax, oh. hə. görürsən? Bax, kürəyə bax, kürəyə bax. Gördün nə qədər eldim? Gördün? İndi qardaş, bu vəziyyətdə, bu vəziyyətdə bunu sürmək üçün sənin yerə sağlam olasan. Sağlam olasan ki bunu sürə biləsən. Sürət yığanda da belə olursan, ay Allah. Bu da göbəyin olanda atmaq olmaz. Köpək də arıq ola bilər. Məndə arıq deyəmiris. Okay, bu belə. Əgər böyük bir canvar varsa, birinci növbədə demək istəyirəm ki, bu çox yerlərdə, videolarda həmişə deyirlər ki, böyük qov birbaşa almaq olmaz. Bu fikirdə tamamilə razıyam, amma bu fikir kimlərə aidddir? Bax, deyirəm sən təlimə getməmisən. Sən təlimə getmirsən və sən deyirsən ki, promo birbaşa alacam, sürəcəm. Bəli, elə adamları böyüküb olmaz. Əgər sən təlimə getmisən, qəşə öyrənmisən, sənə 300 kubundan, 600 kubundan hamısı ilə dəstək keçirilibsə, sən artıq müəllimin yəni sürdürdür baxır da, sən artıq ala bilərsən. Böyük kub almaq o demək deyil ki, sən çıxıb orada yazılan sürətlə hərəkət etməlisə başa düşdün necə? Sənin e, matasketin 300 330 göstərə bilər spidometrdə. Maşında elədir də, göstərir. Amma bu demək ki, biz çıxıb onu sürməliyik. Qardaş 60 yazıb 60-a get. Yəni bu biz ona görə deyirik ki, böyük kubu birbaşa alma. Çünki sən təlimin yoxdur və sən ani moment onu qaz verə bilərsən. Bu matasketdə texnikalar 0-100-ü 2-3 saniyəyə yığır. Başa düşürsünüz necə? Bu 2-3 saniyə ərzində bu matasket anidən qazdanır, gedib sən bu matasketi Belədir, sürətini tənzimləyib aşa bilərsən. Bax belə, ona görə də birbaşa böyük kubundan deyib başlama. Əgər ki təcrübən varsa, ən azından təlimdə bir 600 kub sürürsənsə, məsələn 300 kub sürmüsənsə müəyyən şeylər və bunu aldıqda da müəllimlə gəlib bundan adaptasiya dərsləri keçmək lazımdır. Nəsə, bunlar öz yerində. Artıq büdcəmizi böldük, ilk başladığı təlimə getdik, sonra geyimlərimizi aldıq. Hə, yaddan çıxan bir dənə mövzusu var. Biz sürücülük vəsiqəmizin A kateqoriyası vurdurub daha sonra masket almalıyıq. Əksər tanıdığım məsələnin bəzi adamlar var ki, gedir masketi alır, təlim yox, paltar yox, sürücülük vəsiqəsi yox, vsü. Ondan sonra başdı problemlər yaşamağa. Axı masketi alıb ondan sonra düşünür ki, kaskdı da bir 40-50 manat kaska alım. Qardaş, almayın. Başıva dönüm, yoxdusa sürmə. Bu elə bir şey idi ki, bu kaskın ucuzu taxılmır, taxılmamalıdır. Sən nə deyirsən, de. Xaskı ucuz ölümdür, axır ölümdür. Qoruyucu qoruyucu olmayan. Mataske sürücüsünün nə qədər təcrübəsi çox olursa olsun, nə olursa olsun, altındakı 100 min Mataske. Geyimin zəifdirsə, Mataske sürücüsün axırı qəzadır, xatadır, olmaz. Pulun yoxdursa, o matsketi alma. Ona görə büdcəni başdan deyirəm ki, matsket almaqdansa, get birinci təlimə, ikinci geyimlərini bəlkə yaxşı geyimlər al. Üçüncü, sürücülə bəs ki Qaval daha soracaq ucuz bir dənə motosikl. Amazato bil ki, onu sən normalə sürürsən, geyimin keçimin yerindədir. Va burada ondan sonra 15.000 büdcəsi olanlar üçün misal üçün 200 kubdan ta hardasa 600 kuba qədər bir şeylər almaq olar. Deyəlim ki, misal üçün gəl, va belə bir dənə 400 kubumuz var deyərim ki, Kawasaki Ninja 400. Deyəlim ki, bu mopedeti sən 10-12 min büdcə varsa ala bilirsən bu günkü gün. Bax burada Honda CBR-lər var, Kawasaki var, Bajaj var. Bunların 6000-dən 12000, 13000, min, 14000-ə qədər ilinə və kilometrajına görə, getdiyi yola görə dəyişir. Ala bilərsən. Amma hər bir büdcə sahibi müttəq birinci növbədə təhsil, daha sonra geyim, ondan sonra mopedet almalıdır. Və bu mopedet sektorunda nə addım atırsaz, at atın təcrübəsi olan insanlardan yararlanın. Ə, qardaş yoxdur, tanışın, ən azından mənə yaz. Valla cavab yazıram mən. Yəni, elə bir adam çıxıb deyənməsi ki, qara gömlü adamı mən yazdım Instagramda, o mənə cavab vermədi. O məni saymadı. Elə şey yoxdur. Məndən köməksə hər kəsin qulluğundayam və təmənnasız mən köməkli göstərəcəm. Bu günü bu qədər. Bu videoda sizə anlatmaq istədiyim şeylər bunlar idi. Yəni, mataskədə başlayırsansə bilməli olduğun şeylər bax bu videoda tanışdım. Sən də motosikleti almamısan. Qabaq mütləq şəkildə professionallara müraciət elə, təhsil boş şey deyil demə, təhsil həyat qurtarır. Yadında saxla bu şeyləri. Daha sonra geyim həyat qurtarır və ondan sonra motosikletin sağlam texnika olsun. Tormozu tutsun, qazı işləsin, orijinal motosiklet olsun. Tormozu burada verirsən, bu günün e, yan sənayə məhsulları var ki, tormozu burada verirsən, gedib 10 metr otuza dayanır. Qardaş, həyatınızı görünüşə vitfasona nə deyirlər ona da? Yəni e, prosta baxırsan gözəl görsənir, amma baxırsan ki, Çin zibil bir malıdır. O mallardan uzaq durun. Yəni orijinal, Çinin orijinal malları da var. Bax seçin orijinalını. Bir var podval malı, bir var zavod malı, sertifikatlı mal, normal mal, kasklar da elədir, hər şey elədir, hər şeyin bir sertifikatı, hər şeyin bir kökü, təməli var. Araşdırsaz yaxşı ilə taparsınız. Yorum yapın, komment yazın. Abunə olun, like atın, dəstəy olun, Instagram, TikTok, Qara Cimli adam, hamsında sizi gözləyirəm. Növbəti videolarda görüşəndək, özünüzə yaxşı baxın. Xuda fiz. Sağ ol. Ya toton çıtdım, toyon mudum da çıtdım, özü.